Azərbaycan sərhədlərində geniş miqyaslı hərbi təlimlər keçirən İranın Sepah qüvvələri növbəti dəfə öz bacarıqsızlıqlarını ortaya qoyublar. Məlumata görə İran İnqilab Keşikçiləri Korpusunun hərbi təlimlər üçün Azərbaycan Respublikası ilə sərhəddə daşıdığı texnika bir neçə qəzaya səbəb olub. Güney Azərbaycan mediasının məlumatına görə bugün səhər saatlarında Araz qırağında artilleriya qurğularını daşıyan Sepaha məxsus hərbi maşın yük maşınını yoldan çıxardığı üçün qəza baş verib. Hadisə Culfa yolunda qeydə alınıb. Qeyri rəsmi məlumatda deyilir ki, xeyli sayda itki var. Lakin hələ ki, iki nəfərin həlak olması barədə məlumatlar təsdiqini tapıb. Şərqi Azərbaycan əyalətinin təcili yardım mərkəzinin sözçüsü Vəhid Şadinya mediaya verdiyi açıqlamada faktı təsdiqləyib. İranın rəsmi orqanlarının isə məlumatı təsdiqləyəcəyi gözlənilir. Çünki bundan öncəki hərbi təlimlərdə də Sepah qüvvələri dəfələrlə oxşar hadisələrə səbəb olublar. Hətta Azərbaycanla sərhəddə keçirilən bundan öncəki hərbi təlimlərdə İran qüvvələri səhvən bir-birinə atəş açmış, nəticədə 4 Sepah üzvü yerindəcə həlak olmuşdu. Təlim zamanı baş verən hadisələrin video görüntülərinin belə yayılmasına baxmayaraq, İran rejimi bunu şayi adlandırmışdı.